Bunu bilsek ki 6 aylık Əliyəsgəri ağa indilərdə gəlib meydana. Deyir, əgər mənə rəhm eləmirsiniz, bu körpəyə rəhm eləyim. Bari bu körpədir, bu 6 aylık körpədir, bu cüsünlə döyüşə gəlməyib. Buna mümkündürsə su verin. Allah lənət eləsin Hərmələyə. O üç pər oxu çəkdi, düz Əliyəsgər ağanın boğazına nişan aldı. Deyirlər, o ox ki, Əbəlfəzlil Əbbas əleyhissalamı atdan yıxmışdı. İmam Hüseyin əleyhissalamın sinəsini dəlib kürəyindən çıxmışdı. İndi sən gətir gözünün qabağına bir dənə 6 aylıq körpə, bir dənə üç pər ox. Tarix yazıb damardan damara qədər Həzrətin boynunu üzdü. O Həzrətin başı, Əliyəsgər ağanın başı deyir, dəridən sallanıb qalmışdı İmam Hüseyin ağanın qucağında. Həzrət deyir, doldurdu Əliyəsgər ağanın qanını, atdı səmaya, dedi Allah bu azı bizdən qəbul elə. Ondan sonra deyir, əlini çəkdi saqqalına, dedi Allah bu qanı şahid tuturam qiyamətdə sənə, mən şikayət eləyəcəm. Allah lənət eləsin o insanlar ki, İmam Hüseyin əleyhissalamın balalarının qanına əllərini boyadılar. Hər kimin o cinayətdə əl oldu, zərrə əl oldu, onu imzalamaqla, ora razılıq verməklə, orada Yezidə və Yezid ətrafına kömək eləməklə və hətta kömək etməsə belə İmam Hüseyin əleyhissalamı tənha qoymaqla İmam Hüseyinin cinayətinə şərait yaratdı. Onlar hamısı Peyğəmbər müqabilində o cinayət. Dəlbirdir. Və bu gündə əzizlər, kimlər ki bu əzadarlıqda qəmgin olurlar, kimlər ki bu əzadarlığı, öz əzadarlıqları bilirlər, yəqin bilsinlər ki Peyğəmbər qarşısında əgər bir əməliniz olmasa çıxmağa, bunu üzümüzə tutub gedərik ki, o gün Aşura günə ağa getmişdim, mən də Balon Hüseyni ağlayırdım, mənim də əlimdən bu gəlirdi. Mənim yaxşı namazım, orucum yox idi. Mənim yaxşı itaətim yox idi. Mən sizə bəndə ola bilmirdim. Mən sizə yaxşı ümmət ola bilmədim, ya Rəsulallah. Amma bunu bacardım. Gəldim məsciddə, mən də dedim ki, ya Rəsulallah, sənin müsibət və biz də qoşuluruq. Sənin müsibət və biz də şərik.